Dostlar, bugün araşdırma eləyəcəyik. Mocavur böcəyi sezon gələcək, gəlməyəcək deyə. Baxıram. Bunun başındakı saat tavşan gücünün saatına oxşuyur dostlar. Bir də akumalananlara da oxşuyur, akumalanmışlara da oxşuyur. Baxın bu göz nə deyir? At gücünü taxan bir dənə oğlan var idi, Max. Max'in bir dənə robotu var idi. O robota oxşuyur onun gözü zadı. Və burada bunun əlində də belə şeylər var. Bir-birinin kostümünü. Və Karl'ın kostümü. Bunun kostümündə Bay Baykuşa oxşuyur. Niyə deyim? Çünki Bay Baykuşun kimi bıçaqlarına oxşuyur. Bıçaqlarını indi sizə göstərərəm dostlar. Baxın göstərəcəm. Brawl Stars'a girim, orada onun şəkli var. Onu da göstərəcəm dostlar. Açıl. Bax buradakı qara bir adam var. Hansı kostüm olduğunu bilmiyorum. O da akumalanlara oxşuyur. Mesela Bay Baykuş akumalanmış diye bir dənə qoca Bay Baykuş olmaq istəyən. Hə. Onu oxşuyur bıçaqları dostlar. Belə şəkli də oxşuyur. Göstərəcəm indi sizə dostlar. Oyun dondu. Hə. Baxın. Baxın bir dəqiqə. Niyə donur bu? Baxın. Baxın, yaxından baxın. Görürsən? Dostlar, görürsünüz? Bıçağı oxşuyur. Bay Baykuş olmuş deyə akumalanıb qoca. Ona oxşamır amma bıçaqlara oxşuyur. Bir də Brawl Stars bizə demək istəyir, bəlkə demək istəyir ki, ana gördünüz, ana süper kahramanlar sezonu da gəldi. Bəlkə demək istəyir ki, mucizəvur böcəyi sezonu da gələcək demək istəyir dostlar. Yəni ola bilər də dostlar. Niyə olmasın ki? Çünki o qədər baxın. Ayda nə oldu ya? Bu nədir? Baxın dostlar. Bu da akılmalanmışlara oxşuyur. Ondan sonra baxın dostlar. Deyəcəksiniz bunun əlindəki o deməli yatır. Hə. Bunun əlindəki nədir? Arıya oxşuyur. Arı gücünün tokası var idi. Onun əlindəki arı gücünün tokasına oxşuyur. Görürsünüz, bir parçası qırıqdır. Bu deməkdir ki, gələcək deməkdir, ola bilər. Ya da təsadüfən də qoymuş ola bilərlər. Bu da, hani bu Karl'ın kostümü Akıncıya oxşatdı məni. Akıncıya oxşuyur. Baxın dostlar. Bu da Bibi'nin kostümdə Layla'ya oxşuyur. Gördüyünüz kimi. Bibi'nin kostümdə Layla'ya oxşuyur. Deməkdir ki, bu sezon gələcəkdir dostlar. Gələcək. Bilmirəm hansı vaxt gələcək, amma gələcəkdir dostlar. Görmüşsünüz nə qədər şeylər tapdıq. Bir də belə işarətlər zadda görürsünüz ki, sanmayın onlar ana Squid Game-ə aid zad deyil, Squid Game gəlməz dostlar. Yəni Squid Game-ə aid gəlməz. Onlar elə belə bəzəkdir dostlar. Məsələn, baxın, hər sezonda elə göstərirlər. Amma hələ də gəlməyib. Yəni elə belə işarətlər zadlardır. Yəni güya elə bir ana Brawl Stars stili zad elə yazıblar. Brawl Starslılar oxuya bilir ki. Elə şeydir yəni dostlar. Sanmayın gələcəyinə. Aa, bunun kostümü kimsəyə oxşatdı məni. Ay yox. Olsa anne diye Joker oxşatdı. Tamam. Baxın görürsünüz başındakı saat bunun anne diye zamanı yönləndirə bilir saat olmalıdır. Demək ki, ana dovşan gücünün saatına da biraz oxşuyur. Tam oxşamır, biraz oxşuyur. Baxın bu da akumalanmış şa oxşuyur. Baxın bu da akumalanmış oxşuyur. Bu da Layla'ya oxşuyur dostlar. Görürsünüz, Layla qılıq dəyişdirə bilirdi də. Layla güya Brawl Stars'da girdi. Baxın görürsünüz, bunun qolundakı gözdə ana Max'in ana robotu var idi, ona oxşuyur. %100 gələcək. Hansı vaxt olursa olsun gələcək dostlar. Sizə deyim. Brawl Talk, Brawl Talk, Brawl Talk. Oy. Brawl Stars. Abone ol, like at. Brawl Stars, Brawl Stars, Brawl Stars. Abone ol, like at. Brawl Stars.